Birinci TV təqdim edir. Böy motor 07, hansı 07 olub? Məndə olub, yonmuşuq hardasa olub, 1.9'a da olub. Amma o mənə effekt vermədi, açıq o mənim xoşuma gəlmədi. Sonra mən oturdum o deyilləri, bayağı söhbət elədiyi, o savad, maraqlanma söhbət. 07'de Latviyada, Vengriyada, Rusiyada çox, onlarda tuning, motor tuningləri çox güclüdür de, onlarda gəşək sənətkarlar var. Mən başladım çatlardan maraqlanmağa, eləməyə. Orca internet zaten inkişaf eləmişdi. Bu, əl çatan idi bu məlumatlar. Nəyinizi eləsəm biraz artım, yaxşı olar. Biz de Bakı Balıcı şəhərdə. Şəhər sürüşü üçün sənin maşınının rvoku daha önəmli idi. Ki maşın yerindən gəşək götürüksün. Mən önce fikirləşirdim ki, mən necə edeyim maşınımın rvoku çoxalsın. Mənim maşınlarımın çoxu tutalım 07 180 deyil, 170 gedib, 180 gedib, amma o 160 gedəni də olub. Amma o 160'a kimi olan məsafəni o çox tez bir vaxtda yığılır. Deyirsən, çox dəhşət şeylər eləmiş. Olub ki, Honda klapanları qoymuşuq, dəhşət şeylər də o. Bilən adam tutur məndə deyirəm. Legal yarışlarda iştirak edirsən, avtomobil pilotusan, o adrenalin alabilirsən mi? Açıqı o adrenalin yoxdur. Doğrudan bilsən, küçə sürüşü çoxu soruşur həmişə ki, onu necə başa sala bilərsən də başa sal. O doğrudan başa salması bir stres, başa salması bir his. Yəni başa salma mümkün olmayan şeylərdir. O deyirlər, həyatda güc şey var, o sevgidir. Nə bilim, valideynə sevgidir, kiməsə sevgidir. Onu başa sala izah eləyə bilmirsən də sözlə, ifadə eləyə bilmirsən. Bu da eyni şeydir. Yəni mən ona belə yanaşıram ki, mən o şeyi ifadə eləyə bilmirəm. Başa sala bilmirəm. O şeyi yaşamaq lazımdır. Ki o arada bir o istidad vaxtı dostlar olurdu ki, bu nədir, qız istəyirsən, o nətər olur, mən qız istəmərəm. Bu şey, indi sevgisiz heç kim qalmır ki həyatda. Gündən bir gün elə sevir ki. Gündən bir gün elə sevir ki, gəlib deyirəm ki, necədir, deyir, mən indi səni başa düşürəm. Və yaxud da övladı olmayan insan ona övlad sevgisini başa sala bilmirsən, abi. Məndə də belə olub. Mən demişəm, uşaqdır da. Bu şey, övladın olandan sonra o sevgi necə bir şey olduğunu anlayırsan. Ona görə deyirəm, o şeyi həyatda yaşamaq lazımdır. Sürmək, yarışmaq dedi ya bu şəhər yarışları. Ümumiyyətlə, bunun şərtləri nə olur? Startı, finişi olur, yoxsa nə olur? Kim, hansı halda qalib olur? Biz sürəndə qırmaq sürüşü çox olurdu da. Yəni, azdırmaq deyirlər də belə loru dilinə. O biri yoxa çıxdı, tapa bilmək sən. Elə bil, mən qabağdayım, hara gedirəmsə, sən məcbursan mənim dağımda getməyə. Düz yoldur, bas! Ölümün apardı, o qədərə. Mən sən çalışmalıyam, qırın. Uca orada hilələr var, tutalım mən atmaq deyirlər də. Uca başlayırsan orada hilələrə əl atmağa. İndi mən öz dilimlə danışıram, öz panetiyamda olum. Mən sürüşlərimi necə sürmüşəmsa, mən onu belə danışıram. Sənin hər sürüşə strategiyan olmalıdır. Nəinki sürüş aləminə gedir söhbət. Yəni idmanda da belədir ki, mən tutalım 5 dəqiqə güləşəcəmsə, mən onun 1 dəqiqəsini baxacam, görüm rəqib nəyə qadirdir. Bir dəqiqəsini rəqibi yoracam, bir dəqiqə atak eləyəcəm, bir dəqiqə müdafiədə olacam. Sən o strategiya adlanır. Sən sürüşə strategiyan olmalıdır. Mən sürüşlərimi strategiya ilə qurmuşam. Yəni tanıdığım adam olanda mən uşa bilirəm ki, bu neyəcək də. Yəni bunun nəyə qadir olduğunu bilmişəm. Onun sürüşünə uyğun strategiyamı qurmuşam. Söhbətlər danışmaqla qutarmır. Mən o şey tükləri düz-düz olur. Mən maşından danışanda bax şey həyəcanlanıram, adrenalinim qalxır. Biraz başlayıram, səsim zadım əsimlər başlayır.